Ötən 100 illiyin bəlalarından sayılan narkomaniya, təəssüflər olsun ki, 21-ci əsrdə də qlobal problemlər sırasında qalmaqdadır. Ümiyyətlə BMT-nin hesablamalarına görə, bu gün dünyada təqribən 250 milyona yaxın insan narkotiklərdən bu və ya digər formada əziyyət çəkir bu 15-64 yaş üzrə dünya əhalisinin təqribən 5 faizini təşkil edir. narkomaniya beşərin ən qorxulu bəlası. qorxulu ona görə ki, bu bəlayə mübtəla olanlar əksər hallarda onu təft etməkdə aciz qalırlar. Bu Sibir meşələrindəki bataqlıqlara bənzəyir. Orada yaşayan heyvanlar o bataqlığa düşür, sonra da oradan çıxmaq üçün çırpınır, amma əksinə, hər hərəkətində daha da batır. Bu da elə bir şeydir. Narkotikadan istifadə edən insan həyatı üçün həmin o bataqlıqdan heç də az təhlükəli deyil. Ən qorxulu xəstəliklər məmğəyi narkomaniya. Narkotikdən asıllıq narkotik maddələrdən bir və ya bir neçə dəfə istifadə etməklə yaranır. Tibbi təcrübələr göstərir ki, narkomaniya ilə mübarizə aparmaq çox çətindir. Bu bəladan xilas olmaq üçün çox az insana qismət olur. Narkotika qurşanmış insanlar bu bataqlıqda məhv olub gedirlər. Narkotik iknöybdə narkomanın sağlamlığı ziyan vurur. Narkomaniya orqanizmin zəifləməsinə bədənin naraxlamasına, fiziki gücün düşməsinə gətirib çıxarır. Orqanizmin zəhərlənməsi daxili orqanların, qaraciyər, böyrəyin zəhərlənməsinə gətirib çıxarır. Ədəbsizlik, alçaqlıq mənbəyi narkomaniya qeyd etdimiz kimi narkotiklərdən bəniçə istifadə ondan aslığa səbəb olur. Narkotikin olmaması əsəbləşməyə, həyəslanmaya gətirib çıxardır. Böyük narancılıq baş verir. İnsan artıq bir işlə məşğul ola bilmir. Sonrakı doza üçün hər növ alçalmağa, iyrənc hərəkətlər etməyə məcbur olur. Narkotik qəlbül etdikdə ədəbsizlik, yalançılıq baş verir. Bütün maraqlar, ümidlər, qarşısına qoyduğu məqsədlər getdikcə sönür. Narkotik orqanizmə düşdükdə tənəffüs azalır, ürək bulanma, qaytarma baş verir. Gözlərin bəbəkləri daralır, dərinin rəngi avazı yır, qaşıma olur, bədəndə mayenin yığılması həzm sistemində problemlər yaradır. Narkomanlar Bu maddələrə o qədər addolurlar ki, tələbatlarını bir müddət ödeyə bilmədikdə böyük problemlərlə qarşılaşırlar. Bəli, bu gün narkomanlıq, narkodik səhərlərdən psixi asıllıq yaradan xəstəlikdir. Bu xəstəliyə tutulmuş şəxslər özlərini cəmiyyətdən təcrid edirlər. Narkomaniya qlobal təhlükəsizliyə, cəmiyyətin inkişafına maneə törədən ən ciddi problemlərdən biri olduğuna görə Ona qarşı mübarizə bütün dövlətlərin qarşısında duran başlıca vəzifələrdən birinə çevrilib. Digər dövlətlər də olduğu kimi, Azərbaycanda da bu istiqamətdə bir sıra addımlar atılmaqdadır. Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 24 iyun tarixli sərəncamı ilə təsdiq edilmiş narkotik vasitələrin psixotrop maddələrin və onların prekursorlarının qanunsuz dövləyəsinə nəzarət komandlığına qarşı mübarizəyə dair 2013-2018 illik ülkələr üçün dövlət proqramının müvafiq mətnlərinə uyğun olaraq hər il iyun ayının 26-sı beynəlxalq narkotik vasitələrdən istifadəyə və onların qanunsuz dövriyyəsinə qarşı mübarizə günü kimi qeyd edilir.